yarın çekilişe gitmeye hazırım. Her vaxtınız xeyir olsun tamaşaçılar. Evdekilere salam verilmiş. Yeniden efirdədik. Gördüğünüzde çok güzel bir hanım. Özü dediği kimi arzu olunan, istenilen bir hanım bile gelmişik. Bugünkü qonağımız Mətanət İskəndərlidir. Bugün əməkdar artist Mətanət İskəndərlinin qonağıyıq. Orta məktəbi bitirdikdən sonra Əfsər Cavanşırovun rəhbərliyi etdiyi Bənövşə xorunda oxuyub. 1994-cü ildə Sən Ol Mənim Həmdəmim adlı ilk albomu ışıq üzü görüb. Bugünə qədər bir çox diski buraxılıb. Xarici ölkələrdə solo konsertlərlə çıxış eləyib. Mahnıları sevilir, özü isə daha çox sevilir. Məndən əl çəkməmiş Dəklərə salam bu dəfə Mətanət İskəndərlinin evindədir. Salam əleyküm Mətanət xanım, necəsiz? Səsində sevgi daşıyan müğənni Bugündən həmdəmim, can yoldaşımsan Bizim efirdə nələri etiraf etdi, nələri Asqar ciyərlərin partlasın Balaca Mətanət İskəndərli Ailə üzvləri əməkdar artist haqqında ilk dəfə nələri dedilər? Anamda elə bir xasiyyət yoxdur ki, nəyisə qabarçan şişirsin. Canimin min naziləyəm. Bircə kəlmə belə alışmayacam. Yanacam gözündə alışmayacam. Qərinə mərkəzsə barışmayacam. Bu eşqi öldürür. Derinələr kəsə barışmayacaq Bu eşqi ödürü bağlatmaq üçün Salam əleyküm, Mətanət xanım, necəsiniz? Hoş gəlmişsiniz. Bu gözəl güllərdə ax çiçəyimdən sizədir. Çox sağ olun, hoş gəlmişsiniz. Siz özünüz də gül kimi bir xanımsınız. Gəlmişik ki, bu günləri sizdə olaq, sizə söhbət eləyək, sevgi dolu ailənizdən. Çox gözəl bir gündə gəlmişsiniz. Arzu edirəm ki, hər zaman belə Əliniz belə çiçəklə, belə bu gözəl günlərdə hər zaman mənim evimə gələsiniz. Çox, çox sağ olun. Bu məkan Mətanət xanımın evi olsa da, müğənni indi burada yaşamır. Onun ayrıca evi var. Buranı isə oğluna hədiyə edib. Amma evin hər güşəsində Mətanət İskəndərlinin varlığı hiss olunur. Böyüdülmüş və divardan asılmış tablolar belə söyləməyə əsas verir. Bu mənim oğlumun evidir. Aha. Daha doğrusu, əvvəllər mən burada yaşayırdım. Sonra mən bu evi verdim oğluma, köçdüm başqa evi. Görün, oğla baxın, ananın şəkilini qoyubdur, asıb ən gözəl evindir gülşəsində. Mən bilirəm sizin oğlunu, sizi çox istəyir, amma bu qədər çox istədiyini bilmirəm. Nə vaxtsa itirəcəksən, ömür vərəqindən silinəcəyəm. Yox demərəm, səni unutacağam. Mən səni sevərək tərk edəcəyəm Övladlarını çox sevir, nəvələrimlə nəfəs alıram deyir Nəvələri ona xüsusi adla müraciət edirlər Bu böyük nəvəmdir Bu mənim böyük nəvəmdir Allah səxasın Bugün mənə bayaqları zəmuru belə edir, deyir ki Çəpənçə, bilirsiniz, sizin çəpənçə istoriyasından xəbəriniz var mı? Yox O, yəni çox adamlar, çoxları bilir onu Tuncay, bu xanım kimdir? Amma nə öyrətmişəm, o yüzden Aha Başa düşmədim o mənə dedim. Bir də təkrar eləsin. Kimdir? Çəpəncə. O mənə çəpəncə deyir. Bu uşaq hələ dil açmamışdı, mənim iki nəvəmdir də. Mən fikir götürüb ki, ay Allah, mənə indi bunlar nənə deyəcəklər. Amma mənim uşaq nənə deyəcək. Məni dərd götürmüşdü. Bax, inanırsınız Allah hamd olsun. Mən də həmişə keçirdim qapıdan, tələsik də olsa girdim içəri, bunu görürdüm belə. Girdim içəri belə elədim, çəpəncə, bu oturmuşdu, çəpəncə, çəpəncə sözü ümumiyyətlə, heç belə lüğətdə, heç dünya lüğətində yoxdur elə bir söz. Elə mənim maraqlı gəlir ki, o sözü doğrudan, bütün aç elə bir söz yoxdur, inanın yoxdur. Bəlkə də var, nə bilim, yoxdur elə bir söz, belə çəpəncə, çəpəncə, uşaq mənə belə baxıb, belə ki, Şimdi bu, niye böyle dedi, geldi. Dedim, öptüm onu, kaçtım, çıktım, getirdim. Dedi, gördüm, geldim, ben zeyim burada ki, Mətanət xanım, uşaq hala dil açmıyor, valla. Siz gettiniz, bir yarım saat geçti, böyle dedi. Dil açdı uşaq. O çəpəncə, bu çəpəncə, bu mənə çəpəncə dedi. İndi bugün mən zeyim vururum ki, çəpəncə,
sən bizə gələcəksən, deyirəm, hə. Aha. Çəkiliş var, deyirəm ki, hə, gələcəm. Sənə üçün deyir, sürpriz eləmişəm. Yox, sürpriz yox, sənə hədiyə verəcəm. Dedim, nə hədiyədir? Aha. Sürprizdir. Bizə də maraqlıdır ki, nə sürprizdir o? Hə? Efirdə göstərəcəksən sürprizini. Nə sürpriz? Göstərəcəksən? Deyirsən, yoxsa sonra deyəcəksən. Sürprizi görək kimi? 10 il bir-birlərini sevdim. Ay, sənə qurban olaram. Ay, sənə qurban. Tarsam. Nəyə görə telefon, Tuncay? Nəyə görə telefon almışsan? Hələ heç bilmir ya. Bunun sənə qurban olaram mən. Yan bir görün nə alıb bunu. Özü ki. Gözəl. Ay, anladın. Ev, qəşəng. Dodaq ya, dodaq şarəsi də. Sən istəyirsən ki, mən həmişə bu telefonla səninlə danışım, hə? Ya, xeyr, elə. Can, sənə qurban. Necə gözəl hədiyədir. Nəvəsin hədiyədir, deyəmə sənə. Özü də qaşlarla, deyəmə? Onu haradan aldın sən? Bugün aldın. Yaxşı. Mən maraqlıdır ki, bu... Pulun vardı. Kim vermiş sənə? Neçə aldın bunu? Necə gözəl hədiyədir, məsələn sənə. Bunu da mən ömrümün sonuna can saxlayacağım. Deməli, 3, bu da 3, 6 evladım var. Deməli, oğlum, Ülkər, Kərim, Canka, gəlinim. Kərim hansıdır ki? Kərim də bir dənə, bir dənə də Kərim. Bir oğlum var. Bir oğlunuz, bir kızınız. Bir oğlum, bir kızım. Ülkər, Kərim, Canka gəlinim. Üç də bunlar. Ay, gözəl. Məsələn, xanım gəlinini evlatlarından seçmirdi. Orada mən içəri girəndə də gördüm ki, çox mehriban, gözəl bir gəlininiz var. Birazdan təbii ki, tamaşaçılarımız da məsələn, xanım gəlinini görəcəklər. Amma əhsən sizə məsələn, oğlunu sevən ana, oğlunun xoşbəxtliyini istəyən ana, gəlinini öz evladı bilməlidir. Qohumdur gəlininiz, yoxsa? Yox, qohumdur, yox. Özünüz yəqin seçdiyiniz bir tanımdır. Yox, özü səbəb alıb. Mətanət xanım atası haqqında ürək dolusu danışır. Deyir ki, mən zəhmətkeş kişinin qızıyam. Onun əlinin qabarları ilə mən Mətanət İskəndərli olmuşam. Mətanət xanım, bu iş deyil bu kamen. Yəni, bununla nisibisiz evi, yoxsa necə? Siz inanırsınız ki, bu kamenin başı bəlalı oldu bunun. O vaxtı təsəvvür elə gör, neçə yer bundan qabaq bu ev tikilib də. Onda kamen belə... Təzə dəbə düşmüşdü evlərdə belə kamin qoyardılar. Bunu əmim tikib, atamla əmim. Bu evdə hər şey sizin deyir, birgə bir əziyyətinizdir mi deyib, yəni xatirələr də olubdur. Bu evin əziyyətini çəkmişəm, atam çəkib, əmim çəkib, ən çox mən çəkmişəm çünki o necə deyərlər, o pulu zülümlə, bilirsiniz ki, pul zəhmətlə qazanılan pul zülümlə qazanır da. Toylara gedə-gedə, konsertlər verə-verə. Hərdən deyirəm ki, az qarcı yerlərin partlasın, misal üçün. O zülümlə, təsəvvə 6 saat, 7 saat ayaq üstə. O boyda insanların, necə deyərlər, qabağında oxuyur, hərəsinin ağzından bir avaz gəlir. Valla, hamını elə adam olur, cürbəcür xarakterli insanlar olur, kaprizni olur, nə bilim, cürbəcür də. İlətdi ay keçdi, qəlbimi açmadım heç kimə, heç kimə mən ya. Mən bir şeyə diqqət eləmişəm, doğrudan bilmirəm, bəlkə mən düşdüyüm məclisdən, ümumiyyətlə də, yəni insanların fikrini alanda da sizi çox adamlar sevir, bəyədir. Yəni, bax, belə gözəl xanım xatın olduğunuz üçün mü deyim, gözəl ana olduğunuz üçün, gözəl ailə başçısı olduğunuz üçün, hər kəs Mətanət İskəndərli deyəndə, mən hələ görmədim ki, kimsə desin, əş, olur, deyirlər ki, əş, o nə müğənnidir ki, nə? Yox, valla, bax, sizin o mahnılarınız, sizin o simanız, hamıya əzizdir məsələn. Bu, inanırsınız Aytəkin xanım, bu sözləri eşidəndə gözlərim yaşarır. Valla, səmimi sözündür. Bilirsiniz, sevindiyimdən uçuram. Deyirəm, onda deyirəm, aha, Mətanət, bax, heç vaxt şey eləmə. Bəzən olur, belə adam fikirləşir, deyir, ax, kaş belə eləyərdim, kaş elə eləyərdim. Bax, bu sözləri eşidəndə təəssüflənmirəm, deyirəm, aha, yaxşı ki, sən belə düz eləmişsən, belə olmuşsan, yaxşı ki. Bax, mən məsəl üçün, 25 ildir mən bu sənətdəyəm də, mən bu sənətdə, bax, görürsünüz, sadə bir evdə yaşayıram. Mən bu sənətdə qazandıqlarımı
Bax, nə özümə villalar, belə də villa tikdirim, nəsə belə gedim. İndi heç bağım yoxdur mənim, siz təsəvvür eləyin. Amma inanardınız. Mən biləni, siz Bakılısınız da. Hə? Bəli, mən Bakıda doğulmuşam, elə bura, bu hələ də elə bizim elə ata-baba yurdumuzdur bura. Bu elə mənim uşaqlığım burada keçir. Amma hər Bakılının bir bağı olmalıdır məncə. Hə, yox. Biz, mənim atam özü, kaş atam özü burada olardı. Atam özü yerli sovetin deputatı olub, sovetlər devrində o vaxtı. Əmək qəhrəmanı olub, təsəvvür eləyin. Ona torpaq da veriblər. O vaxtı yaxşı o əmək qəhrəmanlarına maşın vermişdilər o vaxtı. Yadıma gəlir 412 Moskviç. Heç vaxt deməmişsiniz Vətən xan bunu efirlərdə də. Durdum, mən görməmişəm, rastlaşmamışam ki, həmişə o danışırlar ki, mənəm, mənim bu var, mənim o var. Yəni, mən belə eləmişəm, belə evdən çıxmışam. Siz həmişə elə sadə, təmkinli. Bax, inansan, o deyir, o həmişə, o, necə deyim sənə, o sonradan, mən bax, yaşa doğduqca ata var. Ona görə, əbəs yerə demirləri, sonradan görən, biz görə-görə gəlmişik də. Uşaq vaxtından yaxşı imkanlara sahib olsalar da, dünya malında gözü yoxdur. Mənim sərvətim, mənim mahnılarım, mənim nəğmələrimdir, deyir. Gəl xoşbəxt olaq, bir gün, çoxsa inansa adını məncə unduram. Məncə toylarda daha çox qolların beşik olsun, sevdirə bilmədim, solma gülüm. Anam haradasam, gecədən süpədək yolunu gözlədim. O necə gözəl mahnı? Axtarma məni, mən deyiləm, axtarma məni. Gecədən süpədək yolunu gözlədim. Od yaxıb sinəmə, qəlbimi közlədim. Yalvarıb Tanrıdan, yalnız səni istədim. Bu qüssəyə mən dözə bilmədim. Sonra solma gülüm, çoxları inansın, unuduram, gecələr Xanım İsmail qızının. Yəni, inansın, bir dəfə şeir yazdım, dedim mənim nəğmələrim. Bax, Allah haqqı. Necə idi qov görüm, yadma sala bilərəm. Mənə yoldaş, mənə sirdaş, mənə qardaş, mənim nəğmələrim. İnansın, nəğmələrim, bilmirdim, çox yazdırıram, indi də yazdırıram. Dayanmadan yazdırıram. Ha, mən görürəm. Bütün qazandı. Axırıncı pulumu inansan gedirəm aranjman. Bir siz aranjmanlar necə başa gəlir. Ən bahalı aranjmanları mən elətdirmişəm. Çünki sənətimdən bir vaxt əsir gəməmişəm. Onun dəhrəsini də görürsünüz. Axırında, bax inansan, gedmişəm borc eləmişəm. Borc eləmişəm. Aparmışam aranjmanı bunu vermişəm. Aparıb sənətimə qoymuşam. Bugündən sən mənim ömür yoldaşımsan. Tanrıdan qismətim. Alım yazımsan, bugündən həmdəmim, can yoldaşımsan, başımın tacısan, sən öz yarımsan. Xoşbəxt olaq, bir yerdə olaq, ən çətin gündə, ən gözəl gündə. Bir yerdə olaq, yerə göyə gələn diçək, heç incib, heç küsməyək, xəyanətə biz yox deyək, ömür yollarında, həyat yollarında. Bu isə balaca mətanətdir. Nənəsinin adını hədiyə etdiyi Mətanət İskəndərli. O yatır, can, işlədə qurbana. Bir söz deyim, sizə çox bənziyir, mən belə deyərdim. Bilmirəm. Balaca mətanət. Balaca mətanət İskəndərli. Uzaqdan gülür qara gözlərin, mənə şirin gəlir acı sözlərin. Bir günəş isən bu gündüzlərin, bir günəş isən bu gündüzlərin. Ay mətanət, can mətanət, ay mətanət, can mətanət. Öldürdü məni səndəki qamət, ay mətanət, can mətanət. Səsində bir yanğı, bir həsrət, bir kədər var Mətanət xanımın. Hardan qaynaqlanır, niyə belədir? Yəqin ki, bunu ən yaxşı özü bilir. Dinləyənlər üçün bu səsdə həm ağrılı-acılı keçmiş, həm də xoşbəxt gələcəyə ümid, inam var. Bu səsə əsir olanlar var. Gül bulud ürəyindən keçərəm,
Qardrobuna baxın, hörmətli tamaşaçılar. Uşağın, hələ balacadır, çıqqılıdır, 2 aylıqdır. Hmm. Mən bunu qoyum. Hədiyələr də gətirirlər onun üçün. Çoxlu hədiyələr. Qoy yatsın. Belə qoyum da, həmə tanışın. Bu beşikdə üçüncü uşaq da böyüyür. Demək, üç uşağın üçü də burada böyüyür. Hə, üçü də burada böyüyür. Allah sağ olun. Bu beşikdə. Hə, Canka? Üçü də burada böyüyür. Siz hələ məsanətin qardrobuna baxın. Özü də kukla kimi orada yatıbdır. Ona baxın. Allah hamı balasını saxlasın. Allah bütün balaları saxlasın. Bütün Azərbaycan balalarını Allah saxlasın. Mətanət hanım, nə hədiyə verdiniz Mətanət anadan olanda? Nə hədiyə? Ay, yadına çıxıb, hədiyə vermişəm mən ona. Nə hədiyə verdim mən? Gözəl sual verdim. Gəlinizin adı nə idi? Gəlinizin adı Canka. Bütün adımı sizə. Canana. Canka, nə hədiyə verib Mətanət xanım? Görüm, nə cavab verəcək. Ay, sağ ol. Yox, Mətanət xanım, nəsə, o alın, olmaz. Adımı vermişəm, nə görsən ki? Bax, qardaşım, əlini ver bana. Gəl, qardaşım, nəşə gətirdim sana. Qardaşım, ye, iç, dül, oyna. Necə vaxtında Kərim çatdır deyə bunları? Tam vaxtında gəldin. Kərim isə Mətanət xanımın yeganə oğludur. Həm oğlumdur, həm prodüserimdir, həm sürücümdür, həm də arxa dayağımdır, deyir. Kərim, necəsən? Bugün görsən, sizə gəldik. Orada fikirləşdik ki, əslində Mətanət xanımgilə də gedə bilərdik. Amma biz bura gəldik ki, Mətanət xanımı öz əzizlərinlə, yaxınlarınla, evlatlarınla bir yerdə çəkək. İnanırsan, bunlar mənim nəfəsimdir. Bir də görsən ki, elə olur, belə özümü elə tək tənha sanıram da. Birdən Tuncay zəng vurur. Elə bir ki, hiss eləyir. Çəpənçə. Onda dünya mənim olur, deyirəm, hə. Sevgi insanıdır. Onun üçün sevgisiz həyat yoxdur. Sevirsənsə yaşayırsan, sevmirsənsə yox. Mətən xan, bir sual vermişsə. Sevilməyi xoşlayırsın. Sevilməyi kim xoşladı? Özünüz bilirəm ki, sevirsiniz. Yəni, sevgi dolu bir qadınsınız. Çox, siz necə? Çox diqqəti, sevgini. Çox, çox, çox. Həmişə istəyirəm, həlbəttə diqqəti kim sevmir ki, insana nə lazımdır? İnsana çox şey lazım deyil. İnsana bir dənə kiçik diqqət bəsəyir, amma işdən gəlsin. İşdən gəlsin. Yalandan yox. Kiçik bir diqqət, deyə dost məni yad eləsin, bir çürüb qozun. Elə məlimdə. Valla. Dəbli xəz geyimləri, eksklusiv modellər, biri-birindən gözəl dəri gödəkçələr, zövqli xanımlar üçün ayaqqabı çeşidləri, zərflik, elegant, gözəllik harmoniyası, bunlar hamısı simpatiya mağazasındadır. Simpatiya mağazasında bəylərimiz üçün də çox böyük seçim var. Belə ki, burada son dəbə uyğun hər zövqdə dəri gödəkçələr, dəri ayaqqablar və aksesuarlar satılır. Qiymətlər isə çox münasibdir. Bir sözlə, simpatiya həm xanımlarımızın, həm də bəylərimizin zövqünü oxşayacaq. Simpatiyanız varsa, sevəcəksiniz. Telefon nömrələri 050-351-1848, 055-657-4004. Yenidən sizin üçün oxuyur Mətanət İskəndərli. Yenə də oxuyur Mətanət xanım. Sinəsi nəğmə ilə doludur bu xanımın. Ömrünü həsr etdiyi mahnılar da onu bu həyata bağlayan, sevindirən, sevdirən. Əllərini üzüb məndən, yarım bir baş gedər oldu. Əllərini üzüb məndən, yarım bir baş gedər oldu.
Can deyib can eşidərdik. Bu ayrılıq nədən oldu? Can deyib can eşidərdik. Bu ayrılık neden oldu? Bu ayrılık neden oldu? Neden oldu? Görəsən Mətanət xanım bugün nə bişirəcək? Söhbət o qədər çoxdur ki, bir söhbət qutarmamış, o biri başlayır. Mətanət xanım, siz bir günləri bizə mən istəyirəm ki, öz əllərinizlə nəsə hazırlayasınız. Düşək gedək. Gəlin, nə bişirim oğlum? Gəlin, gəl görün, anam ən çox hansı yeməyini bəyənirsən? Ən sevdiyim söz biri sən nədir? Anama sual verin ki, siz nəyi bəyənmirsiniz? Bu hər şey bəyənmir. Yox, sən də, Drevlak kimi. Ən çox bax. Mətanət xanım hansı yeməyi bişirirdi balaca olanda da? Ən çox hansı yeməyini sevirdin? Ən çox sevirdi ərişdəni, onu bilirəm. Həmin xoriyələri. Özü sevirdi, sən sevirdin bu ərişdəni. Doğanı çox sevirik biz. Doğanı gözəl bişirirəm. Mənim kimi doğa bişirən yoxdur yerizdə. Vaxtımız olsa doğa bişirərdim. Düşbərədir, qəşəng bir səliqəli düşbərə bişirmək. Yazıq şan, bir sən niyə yadına gəlmə? Körpə vaxtından bunları, bunların yadına gəlmir. Amma hərdən bişirirəm, deyirəm, ay mama, necə tatlı bişirirsən? Çünki körpə vaxtından mən bu uşaqları qoydum bacımın yanına, anamın yanına, onlar baxdılar da. Amma inanırsa bacımı mən öyrətmişəm yemək bişirməyi. Hər kəsin anası övladı üçün əzizdir. Mətanət xanım isə oğlu üçün təkcə ana deyil. Həm də müdürdür. Kərim, bax bir dənə bir sual verin, səmimi cavab verin, xahiş edirəm. Heç gəlin qaynana arasında münaqişə yaranır evdə, söz-söhbət olur yoxsa yox? Ümumiyyətlə, mənim anamda elə bir xasiyyət yoxdur ki, nə isə qabartsan, düşürtsün. Yəni, çalışır ki... Davadalaşı demirəm mən, heç. Çalışır yola ki... Yola verin. Tüklər demiş ki, hafif yola versin, yüngül yola versin. Bu, böyüməsin də söhbət, yəni, belə... Üstünə getmə. Üstünə gedəm. Anam da bakar adam deyil axı yani. Gəlinindən çox razıdır. Əbəs yerə onu övladları ilə eyni tutmur ki, Mətanət xanım. Deyir ki, oğlunun xoşbəxtliyini istəyən ana gəlinini də ondan ayırmamalıdır. Adisən deyirlər ki, gəlin qaynananın yanında olanda söz-söhbət daha çox olur. Sonra deyib ki, heç Kərim, bak. Bala get ginən yaşa özə. Həyatı boyu, həyatı boyu. Biz görürüz neçə ildir. Mən Canka ilə biz, yəni, hələ nişanda olmamışdan qabaq. Düz 10 il. Oradan 10 il, bu da 8 il, 7 il. 17-18 ildir biz bir yerdəyik, heç vaxtı. Hələ, söz-söhbət olur. Aramızdan su belə keçməyim. Güngül bari belə... Həm də bir istəyəcədir. Anamdan belə indi günlər özünün yanında deməyə biraz belə çətin istəmirəm iş eşitsin. Ümumiyyətlə, anamla pərdəli olmuşam. Pərdəli olduğuna görə çox şey də ona demirəm. Çox şey. Demək, öz məsələmi özüm həll etməyə çalışıram. Bilsən, özləri evləniblər, özləri seviblər, bir-birini evləniblər. Çünki hər şeyi mən anamdan niyə deməliyəm ki? Özü bilirəm ki, çox da yaşın yoxdur, Kərim. Ümumiyyətlə, mən bilənsən... Kərim tez evlənir. Deyirlər ki, 30 yaşım var. 30 yaşım, elə mən bilirəm, bunu vaxta bilirəm. Kərim də mənim ad ona qurban olaram, o mənim yüreğimdir, onlara nəfəs alıram mən. Kərim mənim ad günümdə Allah mənim üçün ona hədiyə göndərib. Mənim Kərim ad günümdə doğulub Kərim. İyulun 16-sında. Mən də iyulun 16-sıyam. Yəni bizim... Ana, bala, ikisi də iyulun 16-sı. Allah mənim üçün onu həmşə deyirəm hədiyə göndərib. Kəndə bağlı biridir Kərim. Fermer təsərrüfatı ilə məşğul olmaq ən böyük arzularındandır. Bu istəyini nə vaxtsa reallaşdıracağına inanır. İnansı, anama da onu demişəm ki, indi bilmir, biraz bir gülməyə çıxar, yəni, yəni... Bir ferma. Estağfurullah. Biz aradan bilsin, onu deyəcəm. Yo, ferma... Onun arzusudur, neçə illər arzusudur. Mənim arzumdur ki, iri bir fermam olsun. İstehsal, yəni biz necə, necə deyim, oranın əti südündən qatıq, südündən, nə bilim, pendir, yağ, təbii yumurtalar, təbii ətlər. Fikrim var ki, elə bir şeyin, yəni açım və şəhərdə də hansısa bir abiyyə götürüm, kənd məhsulları. Təsəvvür, bu adam o qədər kəndə bağlıdır ki, bu neçə illərdir, mənə deyim, mama, mama, mənə pul verginəm, mən gedim. Kətdə ev tikim, deyib, ay bax, özü bizə necə kənd bir də gedərik ki, qismət olar. Yol yoxdur. Ora yol, qışda ora mümkün deyil getmək. Mən cəmi ora, təsəvvür, yol yoxdur da ora, necə gedəsən? Qışda geri ora traktorla gedəsən, təsəvvür elə. Bir də gördüm ki, götürüb Cankanın qızılları, ki, Canka da deyib ona ki, can, mən gəlin özüm oxşayıb, belə gözü tox qızlı. Verib gəlin toy qızıllarını verib ki, al aparsa, ged orada tikinən ev.
Təsəvvür elə. Ürəyim gəlmə, dedim, satma, dedim, kərim, ala, verəcəm bala, pul verəcəm sənə, getdik. O kəndə nə bağlayır Kərimi, mən başa düşürəm. Uşaqlığım orada keçir. Uşaqlığı orada keçir. Uşaqlığım 2 ilim orada keçir ona görə. Mən özüm Bakıda doğulmuşam. Biz özümüz Bakıda doğulmuşuq. Yəni, atam da uşaqlığı Bakıda keçir. Yəni, o, amma doğulub o kətdə. Elə bir ki, 47-ci ildə doğulub da, o kətdə doğulub. Sonra 3 yaşında gəliblər, Bakıya gəliblər. Dedi, necə? Anam orada doğulub, həmin o kətdə, Dağqucu kəndində. Bir dəvə də konsert verdim, orada yadınıza gəlir. Mən də uşaqlığım orada keçib. Mən də kəndə çox bağlıyam. İnan ki, bax, təsəvvür elə, mən o dağdan o dağa, o bulaqların başında, mən orada oxumuşam. Sən elə ağlattın, kör oldu gözüm. Çətin bir də gülsün, həsrətdən üzüm. Dərdim mənə rəyib, yox oldu özüm. Bu isə bayaqdan Mətanət xanımın ağız dolusu söhbət açdığı atasıdır. Bax, bu mənim atamdır. Alagöz kişi. Sənə qurban olaram. Salam mənim balam. Çox xoş gəlmişsin. Bayaqdan Mətanət xanım o qədər ağız dolusu danışıb ki, atasından. Vallahi dedi ki, Mətanət xanım, xayiş edin, zəng eləyin, gəlsin atanızda. Xoş gəlmişsiniz. Bugün hər siz biz qarşılayın. Bu kişi həmən o dağların balasıdır. Biz orada doğulub, neçənci ildə gəlmiş Bakıya? 47-48-də. Bir yaşında gəlmişsin. Hə. Bir yaşında. Elə bir şey. Maşallah, cavan atanız var. Neçə yaş var ki atanız? 73. 73. Nə yaşdır ki? Sən bir onun gözlərini kurup mu? Onun gözlərini kurup mu çəkinə? Bu alagöz kişinin. Mən həmişə deyirəm ki, mən ata anı. Deməli, atam evlənəndə, atamın neçə yaşın olur? Özü qoy desin. 19-a girmişdi. 19-a. Ay maşallah, atanız da tez evlənib, deməcə. 19-a 18 idi. 18 yaşında atamın olub, 15 yaşında da 14 yaş, 14 yaş, 15 ata anamın. Nəsibə kimi. Qoy görüm aqoşqadan baxırdım yoxsa pəncərədən. Dəqiq deməliyəm. Deməli anamın olub 14 yaşı, atamın olub 18 yaşı. Atamın da bir gözəl səsi olub, Yaqubun tələbəsi olub bu adam. Danışsın da. Əgər bax, danış elə burada, sonra yaddan çıxacaq. Təsəvvür elə ki, təsəvvür elə, əgər bu, mənim atam getsəydi bu sənətin dalınca, tanınmış xanəndə olardı. Yasamal toyları deyib, o işim kim gəlir, ona bilirdim, mən oxuyanam da. Sıraz çəkirdilər, gəl, bizdə də oxuyan var. Mən də oxuyurdum. Yaqub Məmmədov. Yaqub üçün mən soruyu oxudum, burada dizinə oğul yesin. Nə oxuyurdunuz, qısaca bir şey? Sevgiliyim, el duyar, axır mənə az qaş göz eylə. Sevgiliyim, el duyar, axır mənə az qaş göz eylə. Bil də aldanmaram ölsəm vəfasız gözələ. Alacaqsan bilirəm canımı min naz ilə. Alacaqsan canımı min naz ilə. Hər nə bilirsən gözəlim, ruhimi güldür təzələ. Artıq mətbəxtəyik. Düzdür, Mətanət xanım illərlə, bəli-bəli, düz eşitdiniz, illərlə mətbəxtə olmasa da, amma bugün deyəsən, maraqlı yemək hazırlayacaq. Bugün hər Mətanət xanım söz verib ki, bizə dadlı yemək bişirəcək, biz də yiyəcək. Heç bişirir evdə, yoxsa elə bizim hesabımıza siz də yiyəcəksiniz. Amma bilmirəm də. Ha, xana baxmışım sən. Yalan yedir. Axı, yəfəyə baxmışım. Toyuq yemək bişirmişdi, zamanda çox dadlıydı. Mətanət xanım, siz nə bişirəcəksiniz bugün hər bizə? Dağlıların ən sevdiyi, çox adam bilmir bunu. Məsələn ki, bilənlər bilir, bilməyənlər üçün çox maraqlı olacaq. Fikirləşdim, nə pişirim ki, maraqlı olsun da. Özünüzə məxsus olsun. Özümə məxsus ki, yəni bunu çoxları bilir. Dağlıların çoxsu bunu bilir. İndi mən istəyəm onu. Həm də diyetikdir, çox gözəl bir yeməkdir. Bu həmişə mənim nənəm, anam həmişə pişirərdi. Mədəbdən dağlılar bunu çoxsu bilirlər. Balıq küçüsü pişirəcəm sizə. Şərab olub, qəlbə dol gəl, ömür boyu mənim olu gəl. Əvvəl soğanı, bir az yaxşı soğanı qoğurdum. Sonra göğərtiləri tökürsən, bir az da balıqla qoğurursan. Sonra da göğərti ilə bir az qoğurursan, üstünə yumurta vurursan. Sonra yanına qoyursan, qatıq. Oh, dadından. Amma daha nə göğərtiyə, nə yumurtaya, nə soğana
duz vurmaq olmaz qəti. Çünki balıq özü duzludur. O balanslaşır da, olur gözəl, normal, gözəl bir yemək. Gəlin hazırlayaq bu tərxanı. Yaxşı hazırlayaq. Solma gülüm, səndə yardan aralı olma gülüm. Solma gülüm, solma gülüm, solma gülüm. Demək bir neçə aydan sonra Vətən xanım evdəkilərə salamda axırı ki... Ay yox, neçə illərdir. Neçə illərdən sonra Vətən xanım evdəkilərə salam üçün yemək hazırlayır. Ha, bir neçə il bundan qabaq bir toyuq çıxırtması eləmişəm, bir iki dəfə evdə. Onu da yəqin hansı vermişsin. Onu da yox, yox, evdə özüm eləmişdim. Evdəkilər barmaqlarını yaladılar. Dedilər, ay Allah, sən necə, mən hiç bacım yeməklərini bəyənmə. Tərəli xanım, sizə danışıram, baxın, görürüm. Ay, istəyə, tərənə. Bax, deyə burada. Tərənə, çağır bura. Bu eşqini istəməm, gedib ömrün yarısı. Heç əvvəllər, heç mən o yeməklərini bəyənmədim. Bak, bu kesin özü, düzünü. Düz deyir. Üzü bu yarısı, kamerayı tutursun. Düz deyir. Ama Tərəli xanım neyini atasını oxşur. İndi məsələn yemeği vaxtı olmur da yemeği hazırlama. Ama hərdən alır əlimizdən. Aha. Gəlmir də bizi. Qəçin gün valla bir özü pişir. Ama super alınır ha. Məncə bugün də super alınacaq. Əla alınacaq. Ay qız yemeği pişirən pişmirsən niyə? Mən yemeği pişirəndə ora bütün ruhumu qatıram. Bütün məhəbbətimi oxuya oxuya. Bütün... Zarafat eləmirəm, çünki hər şey canlıdır. Olsa güləcək, bilən olsa deyəcək. Bu sevgiyə baş qoşan görən hansı dəlidir. İstəmirəm bu eşqi, istəmirəm bu eşqi. Vətən xan, gözəlləşməyinizin sırrından da biraz danışın. Gözəlliyimin sırrını bak o kişidən soruşun. Bak ben o kişinin qızıyam, ona görə. Mən ilk məhəbbətdən yaranmışam. İlk evlənmişim. Deməli, bayaq dedim də, atamın evlənəndə olub 18 yaşı, anamın olub 14 yaşı. Deməli, mən iş məhbətdən yaranmışam. Gedəşində nə deməkdir? Sevgi ilə doğulan xanımdır, Mətanət xanım. Ona görə də belə... Anam da çox gözəldir, çox gözəldir anam. O qədər gözəl idi ki... Yəqin siz ananızı oxşu bənziyirsiniz daha çox. Mən anam oxşuyuram, atam oxşuyuram, Məhəmməd. Adın nədir? Adın nədir? Sözümüz söz... Əlbət! Aşıq olmasa ki... Ötücədir. Yox, taqətim gücüm mənim, qan dəryası içim. Anam mənim ən zəhləsi getdiyi şey balıqdır. Atam həmcə balıq alıb gətirərdi, pişir. Qoy burada, götürb atırdı bayra. Balıq iyi gəlir evdən. Evdə pişir bir. Gəlir bu günləri dəvət eləyən. Qoy burada evdə balıq. Qoymurdu evdə balıq pişirmək ki, evdə balıq iyi gəlir. Amma buradan çox gözəl. Amma elə ki pişirərdi, elə yiyirdi ki pişirərdi, özü pişirirdi sonra. Ananızın adı nədir? Həqiqət xanım. Həqiqət xanımı buradan salamlayırıq. Bayaqdan. Buradan Həqiqət xanıma, bir dənə Həqiqət xanıma buradan salam göndər. Qoy qızları göndərsin. Həqiqət xanım, bayaqdan bizimizdən həyat yoldaşını sizə danışır. Deyirəm ki, Həqiqət xanım, mən səni çox sevirəm. De sən Allah. Qoy sevinsin də. De. Balalarımın anasıdır, de sevməliyəm də. İhtiyarım da sevməliyəm. Allah ona can sağlığı versin. Allah ona şəfa versin. Tərəli xanım, ne inirsiniz? Bişib be. Özü bayaq mənə deyir ki, Artekin, mən neçə ildir deyir, bir dəfə də deyir, efirə çıxmamışam, efirdə görsənməmişəm. Gəlin bura, onsuz da tamaşaçılar sizi görübdür. Bəli, hörmət tamaşaçılar, həmişə Mətan xanımın yanında olan, bax bu gözəl bacısı, xanım. Bacısı, gəl. Öz dost doğmaca bacısıdır. Bacılar çox olanda yaxşıdır, Mətan xanım. Hərəsi bir sürü rəngə verir. Həlbəttə bir dənə görürsən ki, birimizin bir dərdi olur, bir problemimiz olur, o dəqiqə yıxışırıq bir yerə. Ki, bax, həmişə eləncəyimə. Tərənədəki həmişə mən balalarımı tərənə saxlayım. 22 ildir mənim yanımdadır. Həm Kərim mənim sağ əlimdə, həm də o. Bunlar mənim. Bayaqları, xanım var, gəlir qonaqdır bizə. Deyir ki, bəs Tərən xanım, siz deyir, Mətan xanım bir hər tərəfli də, yəni sizin kimi heç kim də onun yanında qala bilmirdi. Deyirəm ki, mən
Onunla deyirəm, artıq 20 ildən çoxdur da bir yerdəyik. Onunla nə vaxt danışmaq olar, onunla nə vaxt söz soruşmaq hamısını olar. Hamısını necə deyərlər? Məsələn, istəmək, nəsə soruşmaq, nəsə demək. O mahiyyətləri çox gözəl bilir. Bütün onları artıq mən bilirəm ki, nə lazımdır, necə lazımdır, İşarəmdən nə tər soruşmaq lazımdır, necə yanaşmaq lazımdır. Əsas odur ki, sizi hirsləndirmir. Bir də görürsünüz, adamın öz doğması olanda belə nəsə bir qıcıqlandırır, qıcıq bir söz deyir, hissənsin deyir. Yəni, elə davranır ki, Tərali xanım, elə danışır ki, Mətən xanım hissləndir. Yox, əvvəllər hissləndirmir. Yo, əvvəl, bilirsiniz necə? Əvvəllər məni, bana gözəl dedi, ay sağ ol. Mən iş belə, bax, bacılıq eləyəm, dostluq eləyəm. Amma iş prosesində mən çox ciddiyəm. Mən baba deyirəm, bana mən sizdən nə istəyirəm? Mən Tərani dedirəm, oğluma dedirəm ki, işdə unut ki, mən sənə bacınam, sən də unut ki, mən sənə ananam. Çünki burada yazılmıyıb ki, bu mətanatın başçısı. Olar cəmat bilmirsən mən bacımsan, və yaxud heç kim bilmir. Bircə kəlmə belə alışmayacam, yanacam gözündə alışmayacam, qərinəm ərkəksə. Kəpəncənin balası, Cankanın da balası, Bibinin də balası, Tuncayın da bacısı. Kim yazıb bu şiiri? Nə danışırsam? Qaçmayan. Özü yazıb? Ay sənə qurban, bacın üçün yazmışsan bunu. Uy sənə qurban olaram mən. Ay sənə qurban. Çox sağ olun Mətanət xanım, təşəkkür edirəm. Təşəkkür edirəm ki, bax belə süfrənizi bizim... Atamı da Allah başımın üstündə, bir dənə o qoy deyəm də, atam deyəcəm mən. Atamı da Allah öbürünü uzun eləsin. Allah öbürünü uzun eləsin. Ona o qədər ömür versin ki... Bax, Tuncayın istəyirəm, arzu edirəm ki, toyunu görsün. İnşallah. Bol-bol ruzunuz olsun. Bir də ki, Allahdan həmişə nə istəyin? Allah deyir, məndən istəyin. Bol ruzu istəyin. Bir də huzur istəyin, huzur. Yəni, Allah gör, o evdə ki, bax, mehribançılıq var. O evdə ki, huzur var. Allah həmişə oraya tökəcək ruzunu. Allah həmişə ruzul eləsin evinizi. O dıq-dıq olan evdə, dava-dalaş olan evdə, orada ruzu ola bilməz. Bərəkət qaçar o evdən. Bax, mən bu evlərə, bütün ailələrə bunu arzu eləyirəm. Buradan tamaşaçılarımızla sağollaşırıq. Bu günləri çox gözəl, səmimi, mehriban bir ailədə olduq. Mətanət İskəndərli gildəydik. Hörmətli tamaşaçılar, sizə də sevgi dolu bir gün arzulayıram, sevgi dolu bir həyat arzulayıram. Burada sizdən sağollaşırıq. Evdəkilərə salam deyirik. Sağ olun. Dəli kimi sevdim, gözəl dəlini. Əl verdim, yandırıb, yaxdı əlimi. Seçib cümlələrin ən gözəlini. Titrəyib söylədim sözümü sənə. Sevdirə bilmədim özümü sənə. Siz isə özünüzü insanlara sevdirə bildiniz Mətanət xanım. Sənətiniz yolunda alışıb yanmağınızla, sahib olduğunuz sevgi ilə, dillərə əzbər olan mahnılarınızla özünüzü çoxlarına sevdirə bildiniz. Alışıb yanardım, köz istəsəydim, bilməm nə olardım, söz istəsəydim.